Hamıya salam dostlar, mən Məhəmməd. Bu günləri bir içərik çəkirik. Bəlkə bu içəriyi ilk mən gətirərəm az tübəyə. Nə tərim edirsiniz? Gəlin sizə göstərim. Ya bilirsinizmi nətər? Kanallarınızı tanıdıram və sizin haqqınızda ifadə bir söz deyirəm. Elə. Kanallarınıza baxıb və bir ifadə deyirəm. Daha doğrusu nətər olur bilmirəm də. Bəli. Aha. Gəldik en birinciyə. Mehman TV kanalına. Aha. Nətər deyim? Bu kanal məni ilk fərq eləyən, ilk dəstək verən, ilk incələyən, yəni ki, kanalımı incələyən də, incələyən kanallardan biridir. Hansı nətəri göstərim? Baxın. Gördünüzmü? Mən tam 2 ay əvvəl gəlmişdim. Həm də bir buna baxın. Bir dala gedim. Şəhər düzəldirəm. En yeni. Baxın, bu kanaldan sonra bilmirəm. Neysə. Məni ilk fərq eləyən, ilk yorum yazanlardan bir kanaldır. Yəni, nətər deyim, belə də bir sözlə belə ifadə eləmək olur. Mən də təşəkkür edirəm. Əslində mən ona, o da mənə. Mən onun kanalını hələ yox, mən onun kanalını incələməmişəm, mən bir şey incələyibdən, bir şey incələyib. Hə, mən onu incələməmişəm də. Nəsə də, yəni ki, çox sağ olsun, mənə dəstək verdi YouTube-a başlayandan. Həqiqətən mən ona baxıb zaten şey elədim, YouTube-a başladım. Bu arada bu şey yaxşı, süperdir. Devamını gözləyirik. Hə, ikinci Elnur TV. Bu təzələr başlayıb az YouTube-a, daha doğrusu YouTube-a 5 gün. Bu da tanıdığım kanallardandır. Sən bu zamanlar deyil, 3-4 məni incələmişdi də. İkinci videosunda məni incələmişdi. Nəysə, incələmişdi 2-3 həftə öncə. Hə, məni ilk incələyənlərdən deyil də, işte nəysə də tanıdığım, bu da bu kanalda mənim tanıdığım en səmimi kanallardan bir dənəsidir. Bu da mənə dəstək verib, haqqını yeməyim indi. Astubi kanallarındandır. O mənə yorum yazdı, mən ona tez bir zamanda 553 abunə olub. Sağ olsun, mən də ona dəstək verirəm. Burada bu şeydə, videoda məni bəlkə də mən təzə 2 aydır ki başlayıram əslində. Hə. Məncə 2-yə mən olmalı değildim. Başqaları olmalıydı. 3 5-6 olmalıydı. Mən daha doğrusu. Çünki sən məndən üstünsən. Bir də göstərmişdim bu soru cavabda deyəsən. Hə, də göstərmişdim. Köhnə kanalını itirib. Hə, indi keçək o birisinə. Baxın, nesi var. Aha, indi isə bu kanal. Ya bu aralar aktiv deyil deyəsən, Wi-Fi'ları yoxdur deyə. Amma mən videoları incələyirəm. Məni incələyən kanallardan biridir yenə. Gördüyünüz kimi. Məni incələyən kanallardır. Buna da deyə bilərəm, əslində səmimi kanallardandır. Tanıdığım səmimi kanallardandır. Bu da Astube kanalıdır deyəsən. Hə, burada şey də var. Mən bunları oxumuşam. Bu arada 200 abunə keçib kənd vlog eləyəcəkmi o bilinmir. Neysə, Bura qədər olsun. Çünki başqa tanıdığım o qədər kanal yoxdur. Sağ olun, salamat qalın.